Kəsəl var, düz gəlməyəcək. Bağa bax, son bağ olar, baxmasa insan dağ olar. Bağa bax, son bağ olar, baxmasa insan dağ olar. Bağa bax, son bağ olar, baxmasa insan dağ olar. Bağa bax, son bağ olar, baxmasa bağban dağ olar. Bağa bax, son bağ olar, baxmasa bağban dağ olar. Bağa bax, son bağ olar, baxmasa bağban dağ olar. Bağa bax, son bağ olar. Baxmasa insan dağ olar. Bu qəzəm mən deyərəm sizlərə öz sözlərimi. Bağ olar, baxmasa insan dağ olar. Bağa bax, son bağ olar. Baxmasa bağban dağ olar. Dedilər söz verilir Nəsimi ilə vüqara. Açmışız qafiyəni, özümüzü ver düz kənara. Başlayın milləti çox da salmayın intizara. Vaxtımız azdır bizim, yarım saat ancaq olar. Vaxtımız azdır bizim, yarım saat ancaq olar. Bağa bax, son bağ olar. Baxmasa bağban dağ olar. Mən Nəsimidən bala küsmüsənsə barışma ginən. Onu sıxmaq üçün bu meydanda çalışma ginən. Bu qarla mən deyirəm, ay Rəşad qarışma ginən. Əzərəm meyxanı ilə mən bu qarı torpaq olar. Əzərəm meyxanı ilə mən bu qarı torpaq olar. Bağa bax, son bağ olar, baxmasan açıb mafiyəni. Öqrədər Nəsimiyə burada avtografiyəni. Gördün ki, ay Nəsimi, mən tutmadım qafiyəni. Mən dedim, Elşan tutar bir yerdə bir oynaq olar. Mən dedim, Elşan tutar meyxanamız oynaq olar. Bağa bax, son bağ olar, baxmasan ancaq dağ olar. Sən məni salma ginən meyxana ilə intizara. Səni bu meydanda bu qar salaram ixtisara. Belə də götür ginən bu qararan Nəsimi hara. Bunu mən fırradaram, mənim qoluma qolbaq olar. Bunu mən fırradaram, mənim qoluma qolbaq olar. Mən sənin kimlikü və baxmayıram, vurulmuram. Səhrəcən söz deyirəm, toyxanada yoşulmuram. Səhrəcən söz deyirəm, toyxanada yorulmuram. Belənsi insanlara ömrü boyu qoşulmuram. Kim bu ilə oturub dursa 5-6 il dustaq olar. Kim bu ilə oturub dursa 5-6 il dustaq olar. Bağa bax, son bağ olar, baxma son ancaq dağ olar. Hamı düşün. Bağa bax, son bağ olar, baxmasa bağma. Sizi Telman çağırıb, Telmanı rüsvay eləmişsiz. Gül kimi məclisdə gör, bir necə həqsay eləmişsiz. Gül kimi qafiyə dur, qafiyəni zay eləmişsiz. Sizdən nə rəmzi olar, nağız əlim çıldaq olar. Sizdən nə rəmzi olar, nağız əlim çıldaq olar. Bağa bax, son bağ olar. İnsanları heç otarmayır. Əgər ağacda su istəyir, onları su varmayır. Bu elə qafiyədür, cavanlar da bacarmayır. Böyüklər arıya girsə meyxana da qaymaq olar. Böyüklər arıya girsə meyxana da qaymaq olar. İnsan gərəkdir, hörmət edər dostu yoldaşına. Həm özünə eşə, həm də ki, o yaxın qardaşına. Bu qədər inəqin içinə mən düşmüşəm tək başına. Solda sağ, sağda da sağ, sağa sağa heç can sağ olar. Solda sağ, sağda da sağ, sağa sağa heç can sağ olar. Mən sizi meyxanada salmalıyam pərən-pərən. Kim əgər qəbrə gedər 40 günə dağla zeybədən. Kimsə ki geyməyə meydanı məhəbbətdə kəfən. Ruz-ı məhşərdə xuda qarışısında çılpaq olar. Ruz-ı məhşərdə xuda qarışısında çılpaq olar. Bağa baxsan bağ olar, baxmaq zonan zaqdaq olar. Allahın eşqidir nurun çiliyən baltində. Canı fə... Allahın eşqidir nurun çiliyən baltində. Canı eylərəm fədal eşqimin ispaltında. Eylədin canı fədal eşqimin ispaltında. Şir elə şir yaranıb məhdigi var zaltında. Qaldı ki çaqqala quyruq buluyan yaltaq olar. Qaldı ki çaqqala quyruq buluyan yaltaq olar.
Əb bu saat tağının ərşə çıxıbdır fəqanın Tağır indi çıxarıb ərşə qədər öz fəqanın Neysə düz dögül işləri bu dövrün cahanın İnşallah sahibi gələr axır bu zamanın Deyirlər gələn vaxtı əldə qanlı bayraq olar Deyirlər əldə gələn vaxtı qanlı bayraq olar Bağa baxsan bağ olar, baxmasa insanda olar Bağa baxsan bağ olar Bağlanıbdır necə zəncirdə bir dünyanın özü Bu saat ayrıdır tədbirdə bir dünyanın özü Baxırsan formasına girdə bir dünyanın özü Kim əgər zamaniyə oxşayacaq alsaq olar Kim əgər zamaniyə oxşayarsa alsaq olar Bağa baxsan bağ olar, baxmasan ancaq dağ olar Aydın başımızı, başımızı aldatma qardaş belə git söhbətlə Yoxsa səni mən qoğlayaram burdan töhmətlə Zamada nə söhbət edirsən aydın şəriyyətdən Səndən molla olmaz ay bala olsa qaşqaldaq olar Səndən molla olmaz aydın olsa qaşqaldaq olar Qəlbivi tanrı qoyan qanuna xas saxla günan Ona kim alsıdır qəlbündə qisas saxla günan Sən namaz əhli ol Allahla təmas saxla günan Uyma dünya malı bir gün atılan dırnaq olar Uyma dünya malı bir gün atılan dırnaq olar Bağa baxsan bağ olar Saxma soyda Yaxçı meyxanə düdün, əntiqa fürsət eylədün Ay bu qar kəlmündə gör necə hikmət eylədün Mənim ki xoşma gəldi, əntiqa söhbət eylədün Çaqqal da var ki, şirin kölgəsində qıvraq olar Çaqqal da var ki, şirin kölgəsində qıvraq olar Ayəzi, tamam başqa qərar yatmısan ortaya Aşaqlı bəyənməyib, yuxarı yatmısan ortaya Mənimlə söz deməyib, buqarı yatmısan ortaya Həzini saraldaram, xəzan deyən yarpaq olar Həzini saraldaram, xəzan deyən yarpaq olar Var adam elə deyir, tik-təkim vurum sağ olum Var adam deyir, həyatımı mən uydurum sağ olum Əşi, mən hərdən birdən elə yüz vurum sağ olum Oturum həm sağ olum, həm də mən durum sağ olum Həyatımı qurum sağ desə, onda qurum sağ olar Həyatımı qurum sağ desə, vabşi qurum sağ Xeyrullah kişi verib qonaqlara dəvətini Gəlmişəm mən bu beyin bir artırım ləzzətini Mən çox yaxşı tanıyıram bizim dağlı millətini Ürəyi şirrəcüdür, üzdə üzü yumşaq olar Ürəyi şirrəcüdür, üzdə üzü yumşaq olar İstəyir şairi pis vəziyyətə şair qoysun Çaqqalı parçalayıb meydini qoy şir qoysun Çaqqalı parçalayıb meydini qoy şir qoysun Arif ilə oturub dur sənə təsir qoysun Axmağa qoşluban axmaqlıq edən axmaq olar Axmağa qoşularaq axmaqlıq edən axmaq olar Nəsimi mən ola bilmərəm sənin marağında Ölərəm, can vermərəm anca sənin sınağında Sənə bir məsləhət eləyim, saxla qulağında Sənə məsləhət verim, sırğa elə qulağında Ustadın üzünə ağ olan tələbə alçaq olar Ustadın üzünə ağ olan tələbə maymaq olar Fərqi nədir ki? Fərqi yox, alçaq olsun, yadda ki, maymaq olsun Ona bağban deyərəm ki, ünvanı bağ olsun Ona insan demərəm, ata-anaya ağ olsun O adam alçaq olar, axmaq olar, sarsaq olar O adam alçaq olar, axmaq olar, sarsaq olar Deyişmə meyxana dur, sənin kimi at demirəm Şükür elən meyxananı səninlə cəllat demirəm Səbəb də var elşəm, mən sənə ustad demirəm Mənə ustadlıq edən özüm kimi qıvraq olar Mənə ustadlıq edən özüm kimi qıvraq ol Onda bir dinlə bu ustadın düz ticarətidir Hər kəsə xeyir səmər verən söz ticarətidir Hər kəsə xeyir səmər verən öz ticarətidir Biz də tazir gedirik, sənət söz ticarətidir Siz komisyonlu sayılsoz rəşad un vermək olar Siz komisyonlu sayılsoz rəşad un vermək olar Həftədə bir dəfə mən bu qarbı xadma eləyirəm İnşallah gələn il oğlum üçün toy eləyirəm
Bunları vurmamıştan eləm götür qoy eləyirəm. Yetdisin də vursam yetdi ayda istintaq olar. Yetdisin vursam mən yetdi ayda istintaq olar. Aşan yaxşı sözlüsən aydında sənət də gər verər. Məndən razı ol günən qiymətini əgər verər. Vermaq olsun da Rəşad sənə zərər verər. Boş qalar polkaların səndə çətin ərzaq olar. Boş qalar polkaların səndə çətin ərzaq olar. Bilmirəm sən məni meydanda gəlib dəng edəsən. Sənə polud verirəm bir iki dəfə zəng edəsən. Sən çətin mən vüqarın yerişini el şəng edəsən. Ola bilsin ki ayağıva giydigim başmaq olar. Ola bilsin ki ayağıva giydigim başmaq olar. Ah, biri un vermağın deyir o birisi ərzağını. Biri də təkrar edir bu oğlanın qıvrağını. Bir adam giysə əgər bu qadının başmağını. Bir adam giysə əgər bu vüqarın başmağını. O adam topal olar, əyri olar, axsaq olar. O adam topal olar, əyri olar, axsaq olar. Demirəm sən mənə meydanda gəlib fənd eləmə. Sözüvi, söhbətüvi, başqa cürə bənd eləmə. Vüqarın yerişinə sən lağ edib işqənd eləmə. Vüqarın yerişinə sən ay həzir işqənd eləmə. Kim əli yolunu tutarsa o həyatda haq olar. Kim əli yolunu tutarsa o həyatda haq olar. Bu Rəşad dağlı sənətdə daha da dirsələcək. Baxacaqdır buğa bürcündən olan dincələcək. Elşənə vurulmuşan amma görən düz gələcək. Görəsən bu Masiya qız bürcü olar, oğlaq olar. Görəsən bu Masiya qız bürcü olar, oğlaq olar. Ah, yenə də yığışmışıq görünə gözəl əyyamda. Bəy oğlanın toyudur bugün gözəl bayramda. Bilmirsən ki, bürclər haramdır bu İslamda. Qoyaram mən ağzıva, ağzım burnum partlaq olar. Qoyaram mən ağzıva, ağzım burnum partlaq olar. Aydını bu toylarda bu yeməklə kökəldirəm. Aydını bu toylarda bu yeməklə kökəldirəm. Arıya pul gələndə gözlərimi bərəldirəm. Şabaşın hamısını götürdü, damımı düzəldirəm. Məni gülməyə tutdu ki, ağacda da çardaq olar. Məni gülməyə tutdu ki, ağacda da çardaq olar. Ha, vaxt olur ki, ay bala, ağacda da çardaq olur. Onu bilginən pişiklərdə uzun cırnaq olur. Açı qartalda bir ayrı cür caynaq olur. Sənsə töləndə mələ, qoyunda qaşaqlıdaq olar. Sənsə töləndə mələ, qoyunda şaqqıldaq olar. Əlşəni görürsünüz, aləmi bir-birinə qatır. Səhvi ki, çıxdı üzə, naxadı söhbəti fırladır. Mən ona bir söz dedim, ucə ağzımı patladır. Birdən kılar oğlar, Fatma qızıl varmaq olar. Birdən kılar oğlar, Fatma qızıl varmaq olar. Ət Diyanım bu günləri təmiz başqa oynaqdı. Mənim bu rəqibim də ay maşallah qıvraqdı. Əybi yoxdur, həci elişən bir qızıl barmaqdı. Müqayyət ol günən bir yer və sən. Elşən durub ola da kişi bu qaşı çatma nədir? Bu elşənin gedərək özgəyə oxşatma nədir? Adı Eyşən doğa, Klara nədir, Fatma nədir? Yəni kişi xeylağı dönüb başqa xeylaq olar. Yəni kişi xeylağı dönüb başqa xeylaq olar. Ət deməmiş meyxanı, boğazımızı yaşlamışıq. Bizi kim daşlayıbsə həmin kəsi daşlamışıq. Telman eş darıxmasan, indi-indi başlamışıq. Hələ bundan sonra bu meyxanamız simyaq olar. Hələ bundan sonra bu meyxanamız simyaq olar. Ayacı gül açılıb dursa əgər sola bilməz. Cavan insan hələ ki bil ki yaşa dola bilməz. Kişidən düz deyirsən arvad filan ola bilməz. Gəl amma zaman ələnşi düzdüsən ancaq olar. Gəl ələ böylə zamanə düzdüsən ancaq olar. Səni şair kimi tanıyır camahat kətdə vüqar. Mən deyim meyxananı, sən də deyən xətdə vüqar.
acıyıb dur bu itim, bəlkə binə qəhdə vüqar. Ət satanlarda ucuz varı qarın qursaq olar. Ət satanlarda ucuz varı qarın qursaq olar. Həm meyxana başladı demək üçün gez içməcindən. Yaxşı söz yoxdur əgər zəhləmizi tökməcindən. Mikrofon bit seçib ağzıbın qatxın tökməcindən. Həcisən ay kişi, həcdən mərifət əxlaq olar. Həcisən sən, həcilərdən mərifət əxlaq olar. Ah, bunlar övrəşib elə ömür boyu kötü yiyər. Buna lazım olan da sümü yiyər, ili yiyər. Ay buğar, biz görmüşük ki it oturub sümü yiyər. Bir itə ət atacaqsansa o it şıltaq olar. Bir itə ət atacaqsansa o it şıltaq olar. Bağa baxsın bağ olar, amma baxmasın dağ olar. Bağa baxsın bağ olar, baxmayan zaman dağ olar. Ağ olar, sağ olar. Bağa baxsan bağ olar, baxmasan insan heybetsin inşallah gəlir bağ olar.